Salam dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Sabunçu rayon Sabunçu qəsəbəsində köhnə 311 nömrəli məktəbin arxasında 1,3 sot torpaq sahəsində 3 otaq həyət evi satışa çıxıb. Ev qeyd etdiyim kimi 1,3 sot torpaq sahəsində inşa olunub. Kommunal xətləri var. Daxil oluruq evə. Ev bura evin zalıdır. Öncədən qeyd etdiyim kimi ev 3 otaqdan ibarətdir. 2 yataq otağı, zal, mətbəx və sanuzeli var. Evin qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Daha ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və elanı bir daha yeniləyim. Sabunçu rayon Sabunçu qəsəbəsində 311 nömrəli məktəbin arxasında 1,3 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Evin kommunal xətləri var. Dəyərli izləyicilərimiz, biz izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olub və bildirişləri açıq saxlamağı unutmayın.